Bildiyiniz kimi Aşır Ələsgər ömür boyu Azərbaycanın qədim torpağı olan Göyçə mahalında yaşamış, yaratmışdır. Uzun ömür yaşamışdır və ömrünün son illərində öz doğma torpaqlarını tərk etməyə məcbur olmuşdur. Onun 97 yaşı var idi ki, o vaxt 1918-ci ildə erməni vəhşiləri azərbaycanlıları etnik təmizləməyə məruz qoymuşdular. Bu azərbaycanlıların öz qədim torpaqlarından, Qərbi Azərbaycandan birinci deportasiyası idi 20-ci əsrdə. Əfsuslar olsun ki, ondan sonra daha iyi ki, deportasiyaya bizim xalqımız məruz qalmışdır. Aşır Ələsgər qonşu Kəlbəcər rayonuna köçmüşdür ailəsi ilə birlikdə. Ancaq doğma vətən, doğma torpaq onu yenə də Göyçə mahalına çəkirdi. Baxmayaraq ki, iqlim, təbiət, gözəllik baxımından Kəlbəcər və Göyçə mahalı çox da fərqlənmir. Amma onun vətən sevgisi, torpaq sevgisi o qədər güclü idi ki, bütün təhlükələrə baxmayaraq, o, haradasa 3 ildən sonra öz doğma Ağkilsə kəndinə qayıtmış və bir neçə ildən sonra orada vəfat etmişdir. Hamımız yaxşı bilirik ki, 70-ci illərdə Ulu Öndərin təşəbbüsü ilə Aşıq Ələsgərin 150 illik yubileyi qeyd edilmişdir. Özü də Sovet İttifaqı miqyasında və bu yubiley münasibəti ilə doğma kəndində, Ağkilsə kəndində onun abidəsi ucaldılmışdır. Xalqımız üçüncü dalga deportasiya məruz qalanda erməni vandalları onun abidəsini dağıtmışlar. Necə ki, biz indi hamımız bunu görürük. Qarabağda, Şərqi Zəngəzurda bizim tarixi abidələrimiz, görkəmli şəxsiyyətlərin abidələri, məscidlərimiz, saraylarımız, qəbristanlıqlarımız erməni vandalları tərəfindən dağıdılmışdır. Bu praktika yeni deyil. Əsrlər boyu bizə qarşı bu ədalətsizlik, bu vəhşilik törədilirdi bütün dünyanın gözü qarşısında. Aşıq Ələsgərin fəaliyyəti və yaradıcılığı ilə bağlı bugün bu tədbirdə iştirak edən yoldaşlar deyəcəklər. Sadəcə olaraq onu demək istəyirəm ki, onun yaradıcılığı Azərbaycan xalqının ürəyində böyük bir iz buraxmışdır ki, 200 il keçəndən sonra yenə də o görkəmli şəxsiyyət kimi, vətənpərvər insan kimi, öz xalqını, vətənini sevən insan kimi xalqımızın yaddaşında yer tutub və əlbəttə ki, onun timsalında biz xalqımızın yüksək ruhunu görürük. Çünki yenə də deyirəm, 97 yaşında öz torpağından getməyə, köçməyə məcbur olmuş insan 100 yaşında yenə də bütün təhlükələrə baxmayaraq, o vaxt hələ təhlükələr tam sovuşmamışdır, yenə də öz vətəninə qayıtmışdır.